cu capul din iesă, da? Că rămâze și aina, un roșu. Şəkil nəyə görə seçirsiniz ki? Adam var da onu gəlir. Mən qohumuma göndərəcəm, mənə şəkil lazımdır. Emel poçtasını verin, ya mən siz öz emel poçtanızı verin. Bütün çertojunu, şəkillərini, hamısını kompüterdən atmışsınız. Video çəkmək olmaz bəy? Yox, nəyə lazım ki? Mən nəfərdə nə var ki? Mən yəsiyəm də istəmirəm də. Sizə bütün sənətləri, çertojları, həyatın planirovkasını, hamısını emel poçtayla göndərim də. Yəni, mən bir JSA-da qoydurmuram, mən ona görə. Mən də bir JSA-da, bir JSA-lıq deyil, deyil mi? Mən də, qardaş, sən mənə düz başa, mənim qohumum var. Mən deyib ki, informasiyanı ver, qutardı getdi. Görək, bütün informasiyanı ver. Elə mümkünsə videosunu çək, mənə göndər. Ayrı bir şey yox. İcazə versən, belə... Görək, videosu da.